yəni bir həm də ki insanları tanımağı mənə öyrətdi orada. Yəni daha çox çətinliyə düşəndə adam daha yaxşı tanımağa məcbur olursan və öyrənirsən insanları. Həm də daha çox şeylər öyrətdi. Biri də qura bir akademiyadır. Gəlmədi. Düzdür, mən yarımçıq qutardım deyəsə. Tam qutara bilmədim, ora bir akademiyadır. Pis təsirlər. Oradan da həm sevdiyim qəzet, ikincisi də ki, bizim də bizim dar gündə olduğumuzu Azadlıq qəzeti carlayıb çatdırdı hər yerə. Onun bağlamağı çox pis təsir elədi mənə. Çox pis oldum yəni. Demək olar ki, heç bir həftə özümə gəlmədim ki, qəzetin çatdım. Aqil dedi mənə, vəkilim. Aqil Aycov gəldi, mənə dedi ki, bəs Azadlıq qəzeti çapın dayandırdı. Yox. Heç kim ümumiyyətlə. Ancaq biri eşidirdim ki, buradadır, filan yerdədir. Başqa tüsaqlardan eşidirdim ki, filan kameradadır, filan yerdədir. Amma da belə görməmişim. Heç şey yana görməmişim. Nə Əfqa Muxtarına, nə Gözəl Bayramlı, nə Mehman Əliyevi, digərlərini heç biri yana görməmişim. Fuadə, Fuadə deyəsən. Fuad Qəhrəmanlını, Fuad Əhmədov. Fuad Əhmədov ilə məhkəməyə gələndə rastlaşmışıq bir dəfə. Əzizi, sonra, yəni bilirdim ki, Əziz filan kameradadır, amma belə... Görüşə imkan vermədilər. Həbsxana işçilərinin münasibətini deyədir. Ümumiyyətlə, normal idi. Siyasi tutsaqlara, demboli siyasi tutsaqlara normal idi. Heç bir problem yox. Qayda qanunla, qayda qanun çərçivəsində davranırdılar, yəni, belə deyək.